olsun Atik. Ne olup ne mesele de. Ne demel bile. Ben vekilden danıştım. Çok merfetti, kanacağlı, peşekar, işini bilen bir vekildi. Mene izah elədi her şeyi, izah elədi, məsləhətlər də verdi. Bak indi deyirəm, hamınız diqqətlə qulaq asın, daha sonra mən bilmədim bu nə oldu, hardan keçdi, sual verməyin mənə. Deməli belə, məsləhətlər verib, birinci, Nurlan özü getməlidir, polisə təslim olmalıdır. Bir, mütləq. İkinci, Nigar gedib ifadə verməlidir. Başa düşmədimi? Dayı Nigar niyə? Nətər Nigar niyə? Onun üstündə olub ya bu qırğın mələcə. Emil xəstəxanadadır. İndi o da sağalsa, oyansa, çıxsa o da yazacaq. Amma hələlik Nigar mütləq ifadə verməlidir. Bax, dəqiq. Nigar indi nə ifadə verəcək? Hə? Hə, onu da dedi. Onu da dedi mənə. Dedi ki, gərək, Nətər dedə. Dedi ki, yazmalıdır ki, Emil ona sataşıb, əri də gəlib, görüb hadisəni, əsəbləşib, qısqancılıq zəminində bıçağla vurub. Aydındır, düzdür, düzdür. Bu o demək deyil, əla, vəssalam, bıraxdılar, Nurlan gəldi, oturdu burada, amma ən azından vəziyyəti yüngülləşdirəcək. Başa düşürsünüz nə demək istəyirəm? Qeyriyyət məsələsi. Ha, elə belə deyil, qəsdən, bilərəkdən sağlamlığa zərər vurmadı. Paketləri yetdi, bildin? Ağır işdə, elə belə deyil. Yəni, necə olacaq? Dedim də, necə olacaq da? Qalxacaqsınız yanına, danışacaqsınız, xoşluqla, başa salacaqsınız ki, bax, bu cür ifadə vermək lazımdır. Yaxşı, bax, belə izah edəyim, belə də deyirəm sizə. İndi kim danışacaq qızla, hə? Kim razı salacaq onu? Heç mən inanmıram bu qız belə bir ifadə verməyə razı olsun. Canı çıxsa razı olsun da, əri də ölməyə. Yox, yox, anacan. Elə olmaz, canı çıxsın, gözü çıxsın, elə yox. Xoşluqla, mehribancılığına, yaxşı, şirinliklə, dilə tuta-tuta, o şey demiş, allada-allada başa düşdüyün, bu elə olmalıdır ki, o razı olsun, könüllü olsun, da zorla belə olmaz bu işlər. O ki qaldı, uşaq məsələsi, varsa nə gözəl. Olsun, onda lap bir uzun olar anacan. Oturursan, böyüklük edirsən, izah edirsən ki, a qızım, ərindir, ailəsiz, hə, uşağın da var. Hə? Bak, belə-belə izah edirsən, o hikmətli ailə belə saqqal sözlərindən də bir iki dənə ailə canlı olmaq, vəssalam, aydındır, xoşluqla həll olunmalıdır. Sən də mətanət, indi zəhmət olmasa, qalxarsan yuxarı, o bayaq dediyim məsələ nə o? Ni var, yoxdur, oğlandır, qız. Nə də öyrənirsən, bir bizə xəbər deyirsən, işimizi bilək. Və salam. Ged, aydınlaşdır. Yaxşı, mən gedim, danışım. Getmə, düşün. Ged. Və salam. İzah elədim, hamı başa düşdü. İndi boğazım qurudu, zəhmət olmasa. Mənə bir çay verisi. Esi, mənə zəhmət olmasa bir stəkan çay gətir. Çay. Hə, işimiz var və. Anacan, anacan, ağlamıq yoxdur. Ağlama da, daha bəsdir də. Elə ağlaya-ağlaya bizi sənə ağlar günə qoydun. Bir ayda başımıza gəlməyən qalmadı. Anacan, xahiş edirəm. Gəl bundan sonra tərbiyəli, təmkinli, mərfətli davranaq evdə. Ağlama anacan, zəhmət olmasa. Natiq, mən sənə çay verə bilməyəcəm. Niyə? Çünki quru çayımız qutarıb, ona görə. Zəhmət olmasa, onda mənə su ver.